Bu xalqı aldadıb dizini yerə qoyanların aqibəti çox pis olacaq. Onlar hakimiyyətdə də var, müxalifətdə də var. Burada necə pis ola bilər bu məsələ? Necə xalqın xeyrinə işləyə bilər? Necə biz öz sıralarımızda olan insanları islah eləyə bilərik, düz yola dəvət eləyə bilərik, onlarla bir yerdə ola bilərik, onları hidayətə dəvət eləyə bilərik, onların bağışlanmasını Allahdan təmənnə eləyə bilərik, onların tövbəsini Allahdan qəbul olmasını dua eləyə bilərik. Yalnız bir yolu var, şəxsi nümunəmizlə. Mən ney nədim? Mən dedim ki, bir halda ki, insanlarımızın bir hissəsi hesab edirlər ki, Azərbaycan müxalifəti birləşərsə, ölkə qurtular bu məsələdə. Mən bu həftə, 4 gün bundan qabaq, Azərbaycan müxalifətinə xitab elədim. Kim dünən, bugün Azərbaycan hakimiyyətinin segmentlərindən, müxtəlif təbəqələrindən, bütövlükdə hakimiyyətdən pul, mandat, əmlak, digər ünsürlər alıbsa, daha doğrusu almayıbsa, bu məsələdə güvənlidirsə, xarici qüvvələrdən asılı deyilsə, Qurana əl basmağa hazırdırsa, and içməyə, mən o adamla bir yerdə olmağa hazıram, mən onların sizin təbiri üzrə onlarla birləşməyə hazıram. 4 gün keçib heç kəsdən səs sorağı yoxdur.